Kanalımıza müraciət edən Rahib Abbasov bildirir ki, o öz avtomobili ilə Melisa Park yaşayış məntəqəsinin ödənişli parkinginə daxil olduqdan sonra avtomobilini orada park edərək marketə gedib. Gedib geri döndüyü 15 dəqiqə zaman ərzində onun maşınının şüşəsi qırılıb və sifarişlə gətirdiyi telefonlar, pul və digər dəyərli əşyaları oğurlanıb. Vətəndaş avtomobilini təhlükəsizlik kamerasının altında park etmiş olsa da həmin şəxslər tapılmayıb. Rahib Abbasov Melisa Park məsul şəxslərinin məsələyə qeyri-ciddi yanaşdığını, məsuliyyətdən boyun qaçırdıqlarını və vətəndaşdan avtomobili ilə birlikdə parkingi tərk etməyi tələb etdiklərini iddia edir. Təfərrüatlar video reportajda. Biz Melisa Parkda baş vermiş oğurluq hadisəsi ilə bağlı danışmışdıq. Keçən dəfə də bu məsələ ictimailəşmişdi. Sadəcə belə deyək də bu mövqeyə biraz biganə yanaşıldı. Çünki belə deyim də sizə, Melisa Park ərazisində bir məlumatınız var, qısa olaraq deyim, məni dəvət eləmişlər, burada sifariş eləmişlər telefon. Mən telefonları gətirdim Melisa Parkın həyətində, belə deyək, parkingində. Bilirsiniz də, yəqin, bura ödənişlər ərazidir. Burada maşınımı gördüyünüz kimi pəncərəsini qırdılar, içərisindən telefonları, pul və digər dəyərli əşyalarımı götürdülər. Bu hadisə baş verib 10-15 dəqiqə ərzində mən belə deyim, maşını bağlayıb parkingdə gördüyünüz kameranın altında parkovka eləyib mağazaya girdim. Çıxanda belə deyək də bu mənzərə ilə rastlaşdım. Sadəcə Melisa Park təhlükəsizliyi ilə bağlı belə deyək də rəhbərlərimi deyim, buranın təhlükəsizlik qurumu və yaxud da baxan başqa bir təşkilat bunlar bu mənə belə deyək bu məsələyə biganə yanaşırlar. Yəni onların ərazisində baş verməyinə baxmayaraq bu ödənişlər razı olmağına belə deyək, baxmayaraq məndən belə deyək də maşını buradan götürüb getməyimi, onların heç bir məsuliyyət daşımadığını belə deyək də, yəni onlara aid olan heç bir şey olmadığını izah edirlər. Mən də onlara başa salmaq istəyirəm ki, bu günləri buradan uğurlanan mənim telefonlarım, maşımdakı və s. şeylər deyil. Buradakı insanlar da baş verən hadisələr tək mənim maşınıma gəlmir. Yəni buradakı insanlar özləri bəzilərinin velosipedi, bəzilərinin başqa əşyaları və s. və elə axır uğurlanır bu ərazidən. Və reklamda da bilirsiniz də, Melisa Park 724 təhlükəsizliyi yüksək qiymətləndən ərazi kimi reklamlar edir. Amma özünüz də bilirsiniz ki, bu yalandır. Elə olmasaydı bu günləri mənim başıma və yaxud da burada başqa sakinlərin başına bu problemlər gəlməzdi. Başqa bir məsələ də nədir? Bu günləri burada mənim maşının başqasının əşyası uğurlanır. Sabahları liftin qapısı açılıb, hansı bir uşaq uğurlanansa bunlar ayılacaqlar ki, bu hadisələr həqiqətən bu qədər ciddidir, bu məsələyə bu qədər ciddi yanaşmaq lazımdır. İnsanların təhlükəsizliyi kompleks daxilində belə ərazilərdə bu qədər asan, bu qədər sadə olmalı deyil. Yəni, insanların yolda gedərkən və yaxud da başqa bir yerdə başına hadisələr gəlir və bundan özü məsuldaşır. Amma kompleks daxilində baş verən bu hadisələrdən birbaşa kompleks məsuldur. Çünki biz bura ödəniş ödəyirik, burada belə deyək də təhlükəsizliyin təmin olunmağını tələb edirik. Çünki buradan çıxarkən biz bu yerə görə tək pul ödəmirik ki, burada saxladıq, getdik, istənilən adam gəlsin, cızsın, qırsın, dağıtsın, getsin, olmur. Təhlükəsizlik kameralarla bağlı da belə bir şey deyim. Mən belə deyək də idarəçilərlə danışdım. Mənə belə bir şey bildirdilər ki, bizdəki bu kamera, belə deyək də yerləşən kameralar hadisə olandan sonra kamera müşahidə məntəqəsində açıb, problemin haradan başladığını, necə olduğunu baxıb sonra polisə məlumat verdik. Mən də onlara soruşdum ki, bəs bu kamera müşahidə məntəqəsi var. Bu kameralar yerləşdirilib, orada da əməkdaş oturur. O zaman bu nəyə lazımdır ki? Yəni, orada oturmağı, elə bir yerin olmağı nəyə maraqlıdır ki? Hadisə olandan sonra gəlib deyəcəksinizsə, birinin başına bir iş gələndən sonra, hadisə olub qutarandan sonra gələcəksinizsə, bunun nə bir əhəmiyyəti var ki? Onlar da dedilər ki, valla, gedin də, yəni, hara istəyirsiniz, şikayət edin. Belədir bura. Bəs haralara müraciət edəmsiniz? Hadisə baş verən vaxtı 102 qaynar xəttinə məlumat verdim. Sonra Yasamal rayon polis idarəsinə çağırdılar. 29-cu bölmə bu məsələ ilə maraqlanır. Bir məsələ ilə bağlı da bu cinayət hadisəsinin belə deyək də haqqında qısa bir məlumat verim. Həmən bu insanlar, bu şəxslər məndən sonra artıq 5 yoxsa 6-cı şəbəkədir ki, fərqli ərazilərdə onlardan bu tipli uğurluqları edirlər. Sadəcə elədikləri ərazi nə kompleks, nə təhlükəsizlik ərazisi və yaxud da belə bir yer deyil, belə deyək, köhnə qarajların ətrafı və s. və elə axır uğurluq hadisələrini davam edirlər. Haradasa mən əlaqə saxlayıblar hadisə olan günləri və s. 5-6-ya artıq çıxıb da, yəni bunlar uğurladığı məbləği ümumi belə deyim də 30-40 min dollardan yuxarı artıq bir telefon uğurlayıblar bu insanlar və tanınmış şəbəkələrdən uğurlayıblar.
Diz nəyəzək gətirmək istəyirəm. Halbuki onları mən inanmıram tapmaq bu qədər çətin olsun. Çünki Bakının hər yeri kamerada götürüb getdikləri ərazilərdə addım addım müşahidə kameralarına baxıb onların rahatçılıqla hara getdiyini yəqin ki tapmaq olar. Amma onlar əllərini qollarını sallaya-sallaya Bakının müxtəlif ərazilərində belə deyək də bu hadisələri hələ də törətməyə davam edirlər. Dünənləri tanınmış böyük bir şəbəkə. İndi şəbəkələrin adını bilmirəm, çəkməyəm nə qədər doğru olar və yaxud da yox. Yəni hər kəsin tanıdığı böyük, ən böyük şəbəkələrdən dünənləri ondan qabaqki gün və bir ondan əvvəlki gün 3 gün ardıcıl olaraq bunlar oğurladılar. Bu sosial şəbəkələrdə digər mağazalarda bu barədə şikayət veriblər. Amma bu insanlar ürəkləri istəyən kimi gəzirlər. Bilirsiniz necədir? Onsuz da hamımız bilirik. Bunlar sabahları tapılacaqlar. Bunlar narkoman qruplaşmalarıdır. Sabah tapılandan sonra onlar istədiyi kimi məhsulları satıb və yaxud da ölkədən çıxardı. Bunlar onlar üçün türmədə yatmaq heç belə bir problemli bir şey deyil. Yəni həyatları onsuz bunların üzərində belə bir şeyin üstündə qurulub. Amma bəs yaxşı bu boyda insanların, bu boyda əziyyət çəkib, belə deyək də gecə gündüz çalışan insanların qazandığı bu pulları bəzilərimiz belə deyək də, hamı bilir də bu sferada, yəni borcla, nisiyyə ilə və s. və yaxud da kimisə dəstəyi ilə edir. Yaxşı, bunların hamısını kim qarşılayacaq? Bu boyda insanların çəkdiyi ziyanın qarşılığı nə olacaq? Bunlar bunları satıb, ölkədən çıxıb, gedəndən sonra mı tapılacaq? Yəni, bildizlərlə nəyə zəh gətirmək istəyirəm? İstər buranın təhlükəsizliyi strukturu olsun, istər axtarışla bağlı olsun, valla səhlənkarlıqlar, zəifliklər çoxdur. Amma açıq danışaq da, maska burnumuzun altında olanda gələndə rahat 5 dəqiqə içərisində tapıb cərimə yazdılar, amma günü-gün orta çağı 5-6 şəbəkədən ayrı-ayrı hər gün oğurluq eləyən şəbəkə hələ də tapılmır. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.